Bir ildən çoxdur Ukraynada müharibə aparan Rusiyanın strateji hücum silahlarının azaldılmasına dair sazişdə iştirakını dayandırması qlobal nüvə böhranı təhlükəsi yaradıb. Belə ki, bir ildən çoxdur Ukraynaya hücum eləyən, amma heç bir irəliləyiş əldə etməyən Rusiyanın nüvə silahından istifadə təhlükəsi artıb. Bu təhlükənin fonunda Estonya Ukraynaya nüvə başlıqlarının verilməsini təklif eləyib. Bundan 2004-cü ildən nüvə silahından imtina eləyən Ukraynanın yenidən bu silaha malik olması aktuallaşıb. Ukrayna Ali Radasının deputatları Baku TV-nin Şərqi Avropa Bürosuna mövzu ilə bağlı reallığı açıqlayıblar. Ukrayna свое время отказалась от ядерного статуса. Bir vaxtlar imzalanmış Budapeşt memorandumu ilə Ukrayna təhlükəsizlik zəmanəti qarşılığında nüvə silahından imtina edib. Bu razılaşma memorandumu Rusiya tərəfindən pozulduğundan Ukrayna hələ 2014-cü ildə özünün nüvə statusunun qaytarılması məsələsini qaldıra bilərdi. Nüvə silahına malik Rusiyanın nə dərəcədə təhlükəli olduğunu başa düşən Estoniya və digər dövlətlərin bu baxımdan bizə dəstək verməsi başa düşüləndi. Lakin hazırda bizim müharibə Ukrayna-Rusiya arasında deyil, sivil dünya ilə nüvə silahından manipulyasiya, dünya ictimaiyyətinə təzyiq aləti kimi istifadə edən totalitarizm arasındadır. Buna görə də bu addıma cavab təkcə Ukrayna tərəfindən deyil, qlobal səviyyədə verilməlidir. Amerika Birləşmiş Ştatları Blinkenin vasitəsi ilə Rusiyanın strateji hücum silahlarının azaldılması müqaviləsindən çıxmağın fəsadları barədə xəbərdar edib. Bunu ilk qaranquş hesab etmək olar. Düşünürəm ki, Ukraynanın Rusiya üzərində qələbəsindən sonra Qərb adekvat cavab verməli, Rusiya nüvəsizləşdirilməlidir. Rusiya daim dünyanın malik olduğu silahlardan hədələyir. Onun başqa vasitələri yoxdur. Bu isə zəiflik əlamətidir. Rusiya göstərib ki, onun gücü sadəcə illüziyadır. Rusiyanın nüvə silahı ilə bağlı xatırlatmaları əslində bu ölkənin əlacsız vəziyyətdə olduğundan xəbər verir. O, nüvə silahlı təhdidi vasitəsi ilə beynəlxalq aləmə qarşı tələblər irəli sürür. Ukrayna və onun müdafiəsinə gəlincə, əgər Ukraynanın ərazi bütövlüyü bərpa olunmasa, bu, beynəlxalq sazişlərin işə yaramadığını göstərəcək. Əgər bütün dünyanın yardımı ilə qələbə qazana bilsək, hər kəs dünyanın nüvə silahı olmadan mövcud ola biləcəyinə əmin olacaq. Qeyd eləyək ki, artıq 2 gündür Rusiya Ukraynanın Donetsk, Kherson, Dnepropetrovsk və Xarkov vilayətlərinə raket zərbələrini gücləndirib.